Nicliyə rəğbət bəsləyən çox sayılı ermənilərin xəstə ruhlu insanları var. Görürük ki, bu həmi Rusiyanın özündədir. Həm də Ermənistandadır. Bu insanların ola bilsin ki, ehtimadını itirməmək üçün, bu insanların özünə qarşı agresivliyini gücləndirməmək üçün belə bir loyallıq sərgili nümayiş etdirir. İndi əgər bu olmasa, Rusiyanın sülhməlanma qüvvələrinin vasitəsilə Xocavənddəki bu qatilin büstü götürülməsə, onu da mən düşünürəm ki, bizdə xüsusi təyinatların, xüsusi xidmət orqanlarının çox qəhrəman, igid, çox ağıllı, peşəkar əsgər və zabitləri var. Onun altına, yəni həmin abidənin altına balaca bir quruğunun yerləşilməsi ilə o yerlə yeksin ola bilər və düşünürəm ki, bu həm də bütün dünyaya, ermənilərə və sülhməramlara da ciddi bir mesaj olar ki, əgər danışıqlar vasitəsilə bütün bunlar olmasa, Azərbaycan öz iradəsini ortalığa qoyacaq. Məsələn, mən bunu gözləyirəm. Əgər olmursa, onda o büst, o abidə dırnaq arasında yerlə yeksin edilməlidir. Hansısa bir yolla, hansısa bir yolla bilmirəm. Ona görə də heç kimiz heç nə deyə bilməz. Çünki bizim əlimizdə kifayət qədər argumentlər var Nicliyə ilə bağlı. Hı. Əgər kimsə Nicliyənin bu yolla abidəsinin, dırnaq arası olan abidəsinin yerlə yeksin edilməsinə ehtiyac eləsə, deməli o da Hitlerlə, onun faşizmlə və Nicliyə ilə bərabərdir. Mən düşünürəm ki, özünü hörmət edən ölkələr və dövlətlər də buna getməz. Yəni hesab edirsiniz, bu addım atıla bilərmi? Mən düşünürəm, atılmalıdır. Niyə də atılmasın? Niyə də atılmasın? Nədir bir zamanı olan? Biz dedik, iradəmizi ortağa qoyduq. Eyni zamanda Azərbaycanın vətən müharibəsi, həm İkinci Dünya Böyük Vətən müharibəsi, həm də Azərbaycan Qarabağ müharibəsinin veteranları Lavrova müraciət ediblər. Dünən bu mətbuatda yayıldı. Əsaslandırılır ki, bura götürülsün. İndi əgər burada, bu da artıq qulağına vurulursa, bu da nəzərə alınmırsa, Azərbaycanın seçimi qalmır. Azərbaycan bir dənə igid zabiti, peşəkar, xüsusi təyinatçısı gedər ora və yaxud da ki, dövlət təhlükəsizlik xidmətinin peşəkar bir zabiti, əsgəri. Onu yerlə yeksin edir və salam və onlar Azərbaycan xalqının, necə deyirlər, göz bəbəyi.